Salam, kanalıma hoş gəlmisiniz. Bugün uşaqlarla bərabər yeni bir vlog çəkmək istəyirəm. Bugün hava çox istidir. Uşaqlarla bərabər parka getdik. Biraz basketbol oynadıq. Biraz uşaqlar parkda əyləndilər. Hava çox isti olanda, bura ölkədə günəş şüası çox az olduğuna görə, günəş çox isti olanda, hava çox isti olanda, günəş şüası çoxalan kimi biz uşaqların paltarlarını, maykalarını çıxardırıq ki, bədənləri biraz D vitamini qəbul eləsin. Başın gəlir sənin bununla. Hı? Göz, bunu naxır, göz, atası bunu naxır. Göz. Dəyərli yeri də buna göz. Emily, Emily. Emily, hi. Say hi, Emily. Emilia, uyu be. Kif dedi. Yavaş, ehtiyatlı ol. Oy, hava bugün dəhşətli dərəcədə istedi. Arada bir gün bulut keçir günəşin qapı qarşısına belə. Kölgə düşür, rahat olur, yaxşı olur. Bu ölkəyə dəhşətli isti yaraşmaq, nəfəs almaq olmur. Naşkürlük eləyirik o yaxşılı, sərin havalara. Deyinəndə ki, ay, nə olardı, biraz isti hava olardı. Bezdik yağışdan, sərin havadan. Amma isti dolanda nəfəs almaq olmur. Günayət. Emir, qıdıqlayım səni. Çıkıl, çıkıl. Çıqıl, çıqıl. No. Do you want me to call you? No. No. Yıxılarsan, qıdıqlasam, hə, Emily? Emily? Are you tülkü? Tülkü sənsən? Hmm? I'm not tülkü. You are not tülkü. Okay. Be careful. Yıxılarsan, möhkəm dur yanında. Möhkəm tut. Əllərini möhkəm tut. Good. Möhkəm tut. Ne gedək Atilanın, Nigarın yanına, Emilya? Hmm? Emily. O isti olacaq, yemiş. Dəmiri indi görürüb isti olacaq. Aa, yaxşıdır. Ehtiyatlı ol, Emily. Qışqırın bizimki deyil ki. Yox, bizimki deyil. Atilla haradadır? Atilla, Atilla. Nigar, Atilla hanı yanındadır, yaxşı. Baby, you know. Atilla, sen terliği vermedin. Atilla, iki top çok değil sana. I am not getting it.
Elif mahnı oxuyur. Atilla, o, mən qorxuram, o toxman onu yol qırağına toxuyurma, trama yola kullanacaq. Gedirik qarpız almağa. Top yola geçsə, getmirsən dalıca, işləyin. Bugünlük bu qədər. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Bəyəndirsən, abunə olub like edin.